Hörmətli deputatlar, mən də gündəliyyətində olan məsələlərə səs verəcəm. Lakin bir sual qaldırıldı və mən təklif edirəm ki, o sualı həmin o uşaqları öyrədib əlinə molotov kokteyli verən, əlinə qaş verən, dəmir parçası verən, polisin üzərinə göndərən adamlara ünvanlar. Öz övladlarını qoruyub, başqasının övladına beynini doldurub, qızışdırıb. Müxtəlif qanun pozuntularına yönələrlərdən soruşun, hər gün görüşürsünüz, onlarla söhbət ediniz ki, niyə xalqın, uşaqların bədbaxt ediniz, niyə onlara ali məktəblərə, universitetlərə, kitabxanalara, ağac əkməyə, yol çəkməyə yox, məhz polisin üzərinə və ixtişaş törətməyə, əhalinin mülkiyyətinə ziyan vurmağa göndərir.